Ukrayna Silahlı Qüvvələri Kiyev vilayətinin Buça şəhərini Rusiya hərbçilərindən təmizləyib. Oxu24.com Hromadskiy istinadən xəbər verir ki, Buçanın administrasiyası qarşısında yenidən Ukrayna bayrağı sancılıb. Xatırladaq ki, bugün səhər Ukraynanın silahlı qüvvələri Sum vilayəti istiqamətində Rusiya ilə dövlət sərhəd xəttinə çatıb. Rusiya hərbçiləri Zaporojye Atom Elektrik Stansiyasını ələ keçirməyə çalışır. Redaktor Azunyanı istinadən xəbər verir ki, bu barədə Ukrayna Milli Polisinin mətbuat xidməti məlumat yayıb. Ərazi üzrə nümayəndələr və yerli sakinlər energodara gedən yolu bağlasalar da iki tank şəhəri yaxınlaşıb. Onlar müdafiəni yarmağa cəhd edir, məlumatda deyilir. Eyni zamanda Rusiya hərbçilərinin atıcı silahlardan xatik şəkildə atış açdığı deyilir.